Kayhemşi salam de, eniş başında sağın. Salam, ha. Ne varsan ki kayhemşi? Ne göreceğim, hiç sen öpte. Bezmişim, bu nişeler. Bir bire nişelerim var. Alacağım var. Bir tanesi de vermiyor. Benim de diyor ki, özde Amerika'da en best gedən ştatlar. Deyir, Hollywood'da bir banis etik. Xəstələr orada çoxdur. Deyir ama ki, valla bizim canımız üçün, bizim elə kətə götürəndə bir 80% başdan xəstədir. Qalandakı nə bilim, şiş şiş, nə bilim, nədir. Tihtiməli olsa burada çıxarım. İndi deyirəm ki, qoy nisiyələrimi yığım. Ondan sonra bir əlimdə bir yaxşı pul olsun, yavaş yavaş. Hələ birinci meclisinin üçün sonra çörü də kəndi bir abadlaşdırım, ondan sonra keçirəm xaricədən. Meş nə, zəngiri dənə də, bax zəngiri telefonuna zəngiri tapışır. Buna, Çatmoris, 1 manat 70 qəpik. Niko, 2 manat 40 qəpik. Cekizar, 80 qəpik. Ondan sonra Vova. Vova, 1 manat 10 qəpik. Sonra, bu görüm şimdi. Vandam. 4 manat 50 qəpik. Sən özə keçəndən boşluyor. 4 manat 50 qəpik. Sonra şimdi. Şakir axanım. Ay yekə qısın. Almışsan ver də. 2 manat 20 qəpik. Sonra. Seybilcan xanım. 40 qəpik. Sonra. Aydan Şinil. 70 qəpik. Ondan sonra. Ha futbolçuya baxın mənim. Harkan Şükür. 1 manat neçə də? 1 manat 90 qəpik. Sonra Həsən Şaş. Mən futbolçularıma baxın. Hər kol vuranda bir dünya puludurlar. Həsən Şaş. 1 manat 55 qəpik. Bu beş, bu həsə pis qalmışdı. Hə, 1 manat 55 qəpik. Sonra bu görüm. Bundan sonra. Messi. Ay səni yerə soxum səni. Messi. Hə. 6 manat 70 qəpik. Gör hər şey şişirdi təmizdir içinə. Hə. Əndi bunların pulunu alan kimi elə Hollywoodda da nə qədər olacağam sunmaq həmişə. Əndi onu vuracağam da kalkulyatora. Hər zə bir 12-13 manat elə deyəcəm. Hə, elə paşlı ilə elə elə. 12-13. Baxmadan əndi işin yarı eləyir. Əslində gene ona da bərəkət. Nə olmasa nə qədər sündü. O olmalıdır da. Bir dama-dama görürlər. Bu da. Əndi çoxsu o biri dəftərdə qalır. O zat da ofisimdədir. O bir ofisimdə. Eləmi? Hə, indi oradakılardan da cəmləyəcəm. Alo. Bəli, mənə, qayın. Kim? Molla Eliman nəvəsən? Adın nə? Həftəgül? Həftəgül, sabahın xeyir. Niyə, nədən yanır eviniz? Qısa qapanmada. Pazar niyə zəng eləyim? Bugün bunların bayramı da iş günüdür. Səhər də 6 bazardır. Birinci gün qismət olsa çağırarım, gəlib keçirərlər. Birinci gün. Yaxşı. Yəni 3 gün onlar işdə olmayacaqlar. Birinci gün gələcəklər, 3 günlərdir. Birinci gün dərin gəlib keçirərlər yavaş yavaş. İndi kasatınız işləyir. İşləmir. Hə, işləmir, canı sağ olsun, olacaq. Deyir, məcəl kasat işləsəydi, vedrənin barabalı tümlərdiniz. Ya qismədi, indi nə keçirərsiniz, keçirərdiniz. O da işləmir, işləmir, canı sağ olsun. Birinci günü, birinci günü. Səhər iş günlərdir. Bir suyun, bir də tabir suyun altı bazardır. O, yenə də iş günlərdir. Birinci gün gəlib keçirərlər. Yəni, nətər yanır? Yavaş yavaş. Öldü, yavaş yavaş yanırdan, nə oldu ki, sonra? Elə gerə birdən birə 10 dəqiqə yanıb tutar. Deyəm, qoy, hələ ki yansın, birinci günə qədər gəlib keçirir yeri. Hə, boş qədər. Sən narahat olma, onu keçirmək mənim boynuma. Sən birinci gün saat 8-də, 9-da yansın, zəng eləyəcəm, yavaş yavaş gələcək. İntihası suları olmurdu, onu maşın nakruşkada qardı, təkər əcətlər. Hə, boş olur. Gedir indi, ola bilər ki, nə bilim, kürdən zaddan su doldurub gətirərlər. İndi zapraq bazarda eləyir, sonra çörəklərin zaddan yiyir. Sonra suyla, benzin zapraqasını zaddan eləyir, gələrlər. Yəni onlar da bilirsən ki, 40 qazı yuxarı sürməyə ixtiyarları yoxdur. Hə, gəzə-gəzə gələcəklər, narahat olma. Qormaya qorma. Ədə nə qədər olmasa qalacaqdır, hə? Kubikdə daşlayamayacaq. Hə, arxı yerim. Hə, sən də qalacaq.
Evet, nisiyelerin davamıyla yığı həyəmişe, iş gördürsən. Bir dəqiqə sağa vacib lazımdır alacaq. Yığ, bütün nisiyelerin yığ. Azərbaycanda kimdə var alacağın? Azərbaycanda. Müğənnilərdən zaddan var şimdə alacaq? Müğənnilərdə yoxdur, bir leza mağda var, onda. Nə qədərdir mağda? 1.90 manat. Sonra? Lagun da rafiq. Lagun da rafiq. İşçilərin deyə onlar sənə, xəyəm kişi. Ne olsun ki, təxminlər ki, maşın vaxtı vaxtı. Onlar burada atlan, ha? Mənlə leva fırana borc alır. Yox, əsas seyidaradan, yığa bu qıraqdakıları yığa, bir dəqiqə iş gördürsən, xəyəm kişi. Qıraqda o bax, bax dəqiq, bax kimlər var. Borçlar deyirəm də, indi onları görürüm də. Öbürlərini yığa bilsəm, üç beş edə. Bunun bir, harisa bir 20% əhv edəyəm. Eləşinə qıraqdakılara zəng elə, xəyəm ki, yığ, çağır, zəng elə bir-birinə. Nə bax, o bayaq zəng elə dediyin adamlara zəng elə, indi deyinə ki, bu pulu çatdırsın. Başdan bir-birinə iş gördürsən, sabı dəqiq pul vacib lazımdır. Hə, boş vəfəsi, bəşir. Ne var ne yok? Valla niye borcunu vermişsin? Yani ne tel değil mi telesime? Telesime yok 11. ay kesildik. Özüm de deyorsun paronun böyle gitti, paron öyle gitti. Ne oldu sen 2.40 lira bir tap veremedi. Vereceğim, vereceğim, vereceğim. İle, ha vaxt indirim deyorsun vereceğim. Merfetine ne can olsun? 55 canım ona. Dur. Sen o killer göndererim ağzının içinden atar. Terbiyesiz. En aşağısı ayıp olsun. Ayıp olsun bir de ayıp olsun. Üçüncü boy bukumla tutun de. He, gülmerem gönder. Gözlüyorum. Sana 2 saat bakıyor. 2 saat göndermezsen özünü de özün getir. Sana bir yüzüme sonra bir hayrattan değil mi? Hiç olmazsa bir hissim gelsin. He, gel. Taksi tut ya bilmirəm. 15 manata gəlir taksi. Ev yox mən taksinin pulunu verirəm gəl. Nə qədər sizə verəcək? 2 manat 40 qəpik. Da elə ondan sonra 15 manat nə versən rasxod edib. Yox heç söhbət o 2 manat 40 qəpikdən getmir ha. Taksi onda niyə basın? Hə 15 manata gəlmir. 1000 gəl amma 2 manat 40 qəpiyimiz gətir. Yaxşı mı? Hə, ay sor bax belə ağırlı olur. Bax belə savad uşaqdan xoşum gəlir. Sağ ol. Xəyəm ki, ay xəyəm ki, bəyək o fəhlən yoxdur, o rəvan kişi. Deyirəm, ay rəvan, biraz simenti çox işlətdən, hə? Biraz zəif işlətsən. Deyir, xəyəm ki, deyib ki, axırda hörmətini yeriyəm, simenti az işlətdir, düz deyir. Hə, deymişəm. Az işlətmir, az işlətdir. Elə bir yemək duz səpirdə, ondan az nə olsun ki? Yəni, deymişsən, hörmətini yeriyəm, simenti az işlətdir. Yox, ona mən sürok qoymuşam deyə. Onun bir aya qədər bir 2-3 yerinə partlaq görməsəm onu 10 qəpdə verəcəm. Xeyr, şey, bax söz deyirəm, bax bu başqa adam ev tikəndə məsləhət görsən ki, tək kubik tiksin. Amma özün maşallah cüt kubik tikdirsən. Nə məsələdir? Cütdür. Cütdür da, nə xeyr, şey, da indi burdan bura durub bizə yalan danışsın. Ay usta, cüt kubik deyil o ev tikiliş. Cütdür, tək tikiliş. Sən xəyəm ki, başqa adamlara məsləhət bilir ki, tək kubik tikdə, zəlzələyə görə. Deyir, zəlzələ zamanı bir var başına kubik cüt-cüt düşə, bir də var tək-tək. Yəni, bu təkin fərqi ondadır ki, üstünlük fərqi. Zəlzələ anı, Allah uzaq eləsin, dağıntı olanda başına kubik bir var, bir-bir düşə, bir də var cüt-cüt düşə. Ona görə xəyəm ki, məsləhət bilmir cüt kubik tikdiməyə. Burada Bərdədə zəlzələ olmayıb, inşallah da olmaz. İndi özün maraqlıdır, özün evi cüt kubik tikdirir. Hə, qoşa yax, qırıqan qoşa olur ki, möhkəm olsun, evi bir övrəsi möhkəm olsun. Silah, ümumiyyəsi işinə tər yedir qadan alın. Yaxşı, gözəl. Həvəs şey var, qarşı. Ruh yüksəkliyi var. Çox gözəl, çox qəşək. Günə də 2 gün görsün, bir maşın kamaz daş əriyib gedir. İnşallah qutarar, onun meşinə təbrik edir. Silah, sən də xoşbəxt adam şansı, xoşbəxt adam. İkinci Azərbaycan dövlətidir. Bax, bu balaca bir Azərbaycandır. Bunun adını qoymuşuq, balaca Azərbaycanımız. Gör belə qanıra Bakıra Bakını mən işimi atdım. Allah haqqı 400 manatımı atdım. Bu işin işinə görə gəldim. Sağ ol, minnətdaram. Vicdanım haqqı. Çünki qum qaldırdı mənim. Bizim bu işin marağı odur ki, bu işi bizim xeyirxah insanlar. Bəli, istər ölkədə, istər ölkədən kənarda yaşayan soydaşlarımızın az da olsa mənim də köməyim dəyir. Əlbəttə ki, hər bir inşallah. Əlbəttə ki. Allah da havamız da yaxşıdır. Yaxşı da hörgüşü gedir. Hər şey qaydasında, hər şeydə var. Pulumuz var, əsas puldur. Pulumuz var. Sağ olsun yaxşı oğlanları, yollayan oğlanları sağ olsun. Əlbəttə ki.
Bir manat özü köməkdir. Bir manat özü köməkdir. Əlbəttə ki. Sağ olsunlar. Sağ olsun. Bir manat ikidən çörə alırıq, yeyirik məsəl üçün burada. Bax usta, bu evin tikilisinə pul göndərən qaqalarımız, qardaşlarımız, yaxşı oğlanlarımız, hamısı. Hamı yaxşı oğlandı. Göndərən də, göndərməyən də. Allah onların canına dəyməsin. Kimin imkanı varsa, mən bu demək deyil ki, kimsə maddi kömək eləyə bilmir, biz ondan ya incirik. Onun hamısının qardaşını alır. Əlbəttə ki. Yəni əsas bu evin tikintisinə dəstək olanlar Rusiyada bizim deyə bax qardaşlarımız 40 dərəcə marozda. 40 dərəcə marozda pul qazanıb həmin o qazancından göndərir ki, o xəyam kişi bizim soydaşımız. Amin inşallah. Canları dəyməsin, Allah vəzin versin. İnşallah onların 1-5 artıq qazancı olacaq. Əlbəttə ki. O ki, yardım tutur, yardım əlin tuturlar, kasıba, küsuba. Allah göydən baxır. Bir dənə gözə görsəm, Allah hər şeyi görür. Deyirlər, yalan sözdür, amma yalan sözdür. Allah hər şeyi görür, hər şeyi nəzarət edir. Hər şeyində cavabını verir. Gəliyəsini verir. Əlbəttə ki, əvəzin verir də. 5 manat çıxarırsa, deyirəm, adam yardım edir 5 manat. Allah tərəfindən 1000 manat, 10.000 manat ona yardım edir. Əlbəttə özü ki. Özü istəmir. Allah edir bunu. Allah yetirir. O yetirənlər özləri şahid olacaq ki, doğrudan da Allah yetirir. Allah edir bunun hamısını. Allah hamının üstündə yar olsun. Onlara, onlara mənim canım qurban. Sağ olsunlar, var olsunlar. Əsirgəməsinlər. Əsirgəməsinlər. Yollasın bu kişinin evini tamamlayaq. Əlbəttə, inşallah da, inşallah da. Harada yaşayır? Ev dur. İndiki gör 21-ci əsrdə bəli gözəl, gözəl, yaxşı, hər şey yaxşı. Heç nə qismət, qismət talı. Vaxtında yəni səhrənkarlıq elib də xəyam kişi. İstəsəydi olardı, nəsə qismət belə gətirir. Sağ olsunlar. Sağ olun, yollayanlar sağ olsun, pul yollayanlar. Əlbəttə ki, əlbəttə ki. Ravan kişi, bəlkə səndə bir söz desən qadan al. Yox elə ümumiyyətcə bir bax xəyam kişiyə dəstək olan insanlara nə deyirsən? Bax Rusiyadan Allah canlarını sağ eləsin. Amin inşallah. Onlar yollasın da, heç imkansızlar. Əlbəttə ki, imkansızların var. İmkanı olmayanların o duası, o xoş sözü Allah ən böyük dəyərdir, dəstəkdir bizim Allah üçün. Allah balasını saxlasın, Allah nə bilim. Elə. Bax, dostlar, bu da xəyəmçinin dost olmaca əmsi olur.